Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevdir. Əli bəylə son mitingi müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olun və bildiriş butonunu basın. Əli bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Xoşunuza gəlir. Əli bəy, mitingə toxunmazdan öncə sizin Facebook profilinizdən bağlı bir sualım var. Bildiyimə görə Facebook profiliniz oğurlanıb və siz bunu geri qaytarmaq üstündə mübarizə aparırsınız. Buna toxunardı, zəhmət olmasa. Facebook məsələsi mənə göstərilən təzyiqin bir elementidir və bu təzyiq son dövrlərdə müxtəlif formalarda təzahür edib. Mən təəssüf edirəm ki, bu xətt seçilib. Dediyim odur ki, günlərin birində, bir təxminən bir 10 gün bundan əvvəl, ofisdə sakit oturduğum vaxtı sahədə patrul çəkən polis nəfəri çox mədəni qaydada qərargahımıza daxil oldu. Mənim şəxsi məlumatlarımla, koordinatlarımla maraqlandı və bütün məlumatları aldıqdan sonra mənim yanımdaca öz rəhbəri ilə əlaqə saxladı. Mənə aid digər hansı məlumatların götürülməsinin zəruriliyini soruşdu, bəzi detalları da dəqiqləşdirdi və çox mədəni qaydada məndən aralandı. Mən çox nəzakətli olan polis nəfərinə minnətdarlığımı bildirirəm, amma gedəndən sonra başa düşdüm ki, təxminən 9 ildir biz ofisdə, artıq 10-cu ildir fəaliyyət göstəririk və bizim ərazidə yaşayan qonşular da, sakinlər də, polis də və digər qurumlar da hamısı gözəl bilir ki, bura bizim ofisimizdir, biz orada fəaliyyət göstəririk. Bu anket məlumatlarının yenidən təzələnməsinə mən duymurdum ki, zərurət var, çünki biz həmin adamıq. Ancaq olsun, mən dövlət orqanlarının nəzarətinin olması tərəfindəyəm, olmasına tərəfdaram. Ancaq mən bunu duydum ki, gedəndən sonra bizim hörmətli polis nəfərimizin bu bir növ psixoloji təzyiq vasitəsidir. Ondan sonra təxminən 2-3 gün keçmişdi. Facebook profilimdə deyil, səhifəmdə mən 2 Facebook üsulu ilə istifadəçiyəm. Birində profildir, birində səhifədir. Səhifəmdə əngəl yarandı. Təxminən ayın 17-si idi. Oktyabr ayının 17-si idi. Günortadan sonra bu daxil olma təşəbbüsləri haqqında məlumat aldım telefonuma. Bildim ki, kimlərsə parolumu qırmaq istəyirlər. Amma mənə xəbərdarlıq gəlmişdi, gördüm hər şey qaydasında. Amma o müdaxilədən sonra bir qədər fəaliyyətdə çətinlik yarandı. Artıq paylaşım edə bilmirdim. Fəal surətdə həmişə istifadə elədiyim kimi istifadəmdə məhdudiyyət vardı, amma maraqlısı oydu ki, həmin gün etdiyim paylaşıma cəmiyyətdən olan reaksiya zəif olduğundan bir qədər şübhələndim. Amma maraqlısı odur ki, növbəti gün, yəni ayın 18-də artıq Facebook səhifimə müdaxilənin olduğu fərq etdim. Anladım ki, artıq səhifə ilə davrana bilmirəm. Parolumu dəyişməyə çalışdım, onu da təşəbbüs göstərən zaman reaksiya vermədi. Anladım ki, səhifəm mənimsənilib. Mən özü düşünürdüm ki, bu səhifənin mənimsənilməsi üçün siyasi nədənlər ola bilər. Elə bilirdim ki, mənim fəaliyyətimi məhdudlaşdırmaq üçün son dövrlər xüsusən fəallaşmış səhifəmin əngəllənməsi üçün bu hakimiyyətin atdığı qərar addımdır, qəbul etdiyi qərardır. Çünki məsləhətləşməmdə 17-18 tarixində işi bilən adamlardan soruşan zaman onlar bu işin çox mürəkkəb olduğunu bildirdilər. Yəni, həmin şəxsin, həmin hakerin hazırlıq səviyyəsinin yüksək olması, texniki baxımdan təchizatının yüksək olması kimi problemlər var bu işləri görmək üçün. Ancaq görkür kimlərsə mütəxəssis olaraq yüksək səviyyəli mütəxəssislərdir. Kiməsə müraciət etmişsiniz bu konuya bağlı? Deməli, 19-u miting günü mən gördüm ki, mənim səhifəmdən AXCP sədri Əli Kərimliyə qarşı bir post paylanıb.
Nə qədər cəhd etdim, qarşıdala bilmədim, heç bir əməliyyat apara bilmədiyimdən. Məcbur oldum, Reaksiya TV-də canlı efirə çıxıb, cəmiyyətə vəziyyəti duyurdum ki, səhifənin də altında yazanlar, çünki orada əksəriyyət məni uzun müddət izləyən insanlardır, mənim mövqeyimi bəyənən adamlardır, onlarla mənim çox fəal şəkildə interaktiv münasibətlərim vardır. Təsəvvür edin ki, mən səhifəm üzərində bu çıxışlarımın hissələrini paylayəndə elə baxışlar var ki, onların sayı 100 mini keçir. Yəni, bu insanlar fəal surətdə mənim siyasi fəaliyyətimi izləyirdilər, dəstək verirdilər, biz onlarla yazışırdıq, şərhimiz var idi, onlara mövqe bildirirdik. Birdən-birə o insanlar çox qeyri-adi şəkildə donuq vəziyyətə düşdülər, müraciətlər gəlməyə başladı. Mən məcbur olub həmin gecə, 19-u gecə Reaksiya TV-nin canlı efirinə çıxıb cəmiyyətə bu məsələ haqqında məlumat verdim. Bugün, dünən yenə də Əli Kərimli haqqında bir yaramaz post paylanıb. Mən bunu qətiyyətlə pis deyirəm və heç bir halda həmin mövqeyi bölüşmədiyimi ifadə edirəm. Nə 19-unda, nə 20-sində mənim səhifəmdən paylanılan şərhlərin heç biri, paylaşımların heç birinin mənə aidiyyatı yoxdur. Ayın 17-sindən mən faktik olaraq səhifəmə nəzarət etmə imkanına məhdudam, məhrum edilmişəm. Açığı, artıq bu postlar paylandıqdan sonra mən qərar verdim ki, hökumət artıq mənim fəaliyyətimin məhdudlaşdırılması deyil, nüfuzumun qarşısında acizlik göstərərək mənim nüfuzuma müdaxilə etməyə çalışırlar. Mən də buna təbii ki, acıyıram. Görün, hakimiyyət nə dərəcədə zəifləyib ki, nə dərəcədə argumentsizdir ki, dünə nə qədər əgər bunların rəhbərində olan şəxslər bizi ilə debatlardan yayınırdılarsa, indi bunlar bizim bu argumentlərimizə qarşı, televiziya verişlərindən, səhifəmizdən paylaşımlara qarşı, bax bu yolu seçiblər, səhifəni ələ keçirməklə. Bu əslində cinayətdir, bu oğurluqdur. Dünə nə qədər əgər Azərbaycan neft pulları oğurlanırdısa, Azərbaycan xalqının gələcəyi oğurlanırdısa, indi də mənim şəxsi əqli mülkiyyətim olan Facebook səhifəmə oğurluq təşkil olunub, bu cinayətdir. Beynəlxalq aləmdə bunun cinayət kimi səciyyələndirirlər və bu həm də şəxsi həyata, həm də şəxsi intellektual mülkiyyətə müdaxilə təşəbbüsüdür. Mən bilmirəm kimdir bu qərarı verən, mən bilmirəm kimdir bu məsələnin arxasında duran, amma sizin yaratdığınız şəraitdən istifadə edərək tamaşaçılara müraciət edirəm ki, hamı əmin olmalıdır ki, mən öz siyasi mövqeyimdən, elan etdiyim siyasi tezislərdən, sərgilədiyim siyasi mövqeydən heç bir halda çəkinən dövrəm. Çünki mən bu siyasətə şüuru surətdə gəlmişəm, mənim bu mübarizəm şüuru mübarizədir, heç bir şəxsi mahiyyət kəsb eləməyən mübarizədir, mən bu torpağın yetirməsiyəm, mən bu millətin evladıyam, apardığım dava milli davadır, hakimiyyətdə olanlarla da heç bir şəxsi ədavətim filanım yoxdur, mövcud deyil. Onların da belə davada olmasını istəməzdim, arzu etməzdim. Ancaq onlar əgər bu dövləti korrupsiya içərisində, torpaqlarını işğalda, insanlarını zillətdə boğmasaydılar, təbii ki, mənim müxalifət mövqeyimdə olmazdı. Amma nə qədər ki, bu erməni işğalı davam edir, nə qədər ki, Azərbaycan iqtidarı Azərbaycan xalqına qarşı bu siyasəti yürüdür, o cümlədən mitingdə gördüyümüz eybəcərliklər də bunun tərkib hissəsidir. Mövzumuz miting olduğuna görə mən bu məsələyə toxunuram. Korrupsiyanın qarşısının alınmasında bir dənə də olsun müsbət addımın hələ şahidi olmamışıq, hələli niyyətləri dinləyirik. Mən bu mübarizəni davam etdirəcəm. Başqa tərəfi də var məsələn. Bu hakimiyyətdəkilər bilməlidirlər ki, mənim səsləndirdiyim fikirlər, mənim etdiyim, həyata keçirdiyim analiz və hazırladığım verişlər, verdiyim müsahibələr yalnız və yalnız Azərbaycanda baş verən və rəsmi dövlət orqanlarında əks olunmuş, rəsmi dövlət orqanlarının saytında yazılmış və hesabat xarakteri rəqəmlərdən götürülmüş, ümumiləşdirilmiş analizlərdir. Düzdür, mən Beynəlxalq Valyuta Fondunun da, Dünya Bankının da, Dünya Ticarət Təşkilatında və bir sıra digər ciddi beynəlxalq qurumların, təşkilatların məlumatlarını da ümumiləşdirəm, Azərbaycanda olan məlumat mənbəyinə qatıram və onların nəticəsində ortaya çıxartdığım analiz Azərbaycandakı real iqtisadi siyasi situasiyanı əks elətdirən analiz olur. Əgər bu hökumət o yanlışlara yol verməsəydi, ölkəni normal idarə eləsəydi, mən sual edirəm, axı mən nədən danışa bilərdim? Başqa bir tərəfi var, axı Azərbaycan iqtidarının birinci şəxsi, hörmətli Prezident Əliyev deyir ki, Azərbaycanda ictimai nəzarəti həyata keçirməlidir. Vətəndaşlar, onların yaratdığı qurumlar, mətbuat, siyasi partiyalar, qeyri sektoru. Bizim vəzifəmiz Azərbaycanı
Azərbaycan hakimiyyətini təqib etməkdir. Həm də siyasətçi olaraq vəzifəmiz bundan ibarətdir. Vətəndaş kimi biz bu funksiyanı həyata keçirməklə yanaşı, həm də Azərbaycan iqtidarının fəaliyyətini siyasətçi kimi də təqib edirik. Bu bizim zaten də peşə borcumuzdur. Burada qeyri-qanuni bir şey yoxdur. O başqa tərəfi də məsələn ki, hakimiyyət korrupsiya qoşanıb, artıq prezident özü də müşavirəsində deyir ki, Azərbaycan hakimiyyətinin nümayəndələri tərəfindən onun başlatmaq istədiyi islahatlar sabotaj olunur. Yeni nazirlər şantaj edilirlər və bu məsələ yaratmaz və biabırçı vəziyyətdir. Bunu ki, biz yaratmamışıq. Biz sadəcə olaraq həmişə səsləndirimizi bu dəfə Prezident Əliyev dilinə səsləndirib artıq rəsmi müşavirədə. Yəni, Prezident Əliyevin o məsələlərə vurğu qoyması bizim haqlı olduğumuzu işarə edir və biz də, vətəndaşlarımız da bilsin, nə qədər ki canımız var, nə qədər ki nəfəsimiz gedir-gəlir, bu hakimiyyətin Azərbaycan xalqına qarşı törətdiklərini daim şəffaf şəkildə, qanuni şəkildə, ədəb ərkan daxilində, qanunlar çərçivəsində mütləq deyəcəyik. Bundan heç kəsin şübhəsi olmasın. Bizim mövqeyimizdən bir Allah Taala çəkindirə bilər. Çünki bu dava müqəddəs davadır. Burada geriyə çəkilmək məsələsi ola bilməz. Hamı bilsin ki, mənim izləyicilərim də bilsin ki, tərəfdarlarım da bilsin ki, mən milli maraqlara qarşı heç vaxt addım ata bilmərəm. Həmin gündə mənim səhifəmdən paylaşılan məlumatlar bizim azadlıqlarımız uğrunda mübarizə aparan, bəzi hallarda siyasətini bəyənmədiyim bir siyasi təşkilatın, liderinə qarşı olan hərəkətdir. Mən bunu qətiyyətlə pisləyirəm, şiddətlə qınayıram. Çünki bu adamlar bizim müttəfiqlərimiz, bizim eyni istiqamətdə mübarizə aparan tərəf müqabillərimizdir. Bizim müttəfiqlərimizə qarşı heç kəs həqarət nümayiş etdirəməz, xüsusən bizə məxsus olan meydançalardan, platformalardan. Mən vətəndaşlarımıza çağıram, sakit olsunlar ki, o vicdansızlığı eləyən insanların vicdan payında qalır. Mən heç vaxt elə yazılar yaza bilmərəm, elə paylaşımlar edə bilmərəm. Əli bəy, mitingə toxunaq, 19 oktyabr mitingi ilə bağlı sizin fikirlərinizi alardıq. Ümumiyyətlə, bu xüsusi qəddarlığı ilə seçilən, son zamanlar xüsusi ilə qəddarlığı ilə seçilən bu mitingə sizin fikirləriniz və ümumiyyətlə, orada adını da çəkdiyiniz Əli Kərimlinin və onun yanında olan şəxslərin, Tofiq Yaqublu, Fuad Qəhrəmanlı, onlara qarşı bu xüsusi qəddarlığın səbəbi nədir? Bu məsələnin bir neçə aspekti var, mənim fikrimcə. Bunu bu fikrimi hələ heç kəsindən bölüşməmişim. Eksklüz olaraq siz üçün və tamaşaçılarımız üçün səsləndirirəm. İlk əvvəl mən oktyabrın 19-una tədbir təşkil eləmiş tərəfin haqlı olduğunu ifadə edirəm. Onların mövqeyini bölüşürəm, onlara dəstəyimi ifadə edirəm. Onlar Azərbaycanda sərbəst toplaşma haqqında qanunverici bazanın tələblərinə söykənərək Azərbaycanın müvafiq, uyğun meydanda tədbir keçirmək istəyiblər. Bu halda qanunsuzluq dövlət orqanlarına bu məsələ ətrafında siyasi qərar qəbul etmiş tərəfə məxsus olan yanlış qərardır. Mən bunu yanlış hesab edirəm və mitingçiləri haqlı hesab edirəm, onların yanındayam, onlara qarşı tətbiq olunmuş zoru da çox pis şəkildə qınayıram. Azərbaycan vətəndaşlarının qanunvericiliyimizdə göstərildiyi kimi sərbəst toplaşma azadlığı var. Bu hüquqlar qanunlarla təmin edilir, konstitusiyada əksini tapıb, konstitusiyada təsbit edilmiş dəyişməz müddadır və bu müddanı pozan tərəflər qanun pozuntusuna yol vermiş tərəfdir. Bu məsələnin bir tərəfidir. Və hesab eləyirəm ki, orada insanlarımıza qarşı göstərilmiş şiddət adekvat olmayıb. Mən hesab eləyirəm ki, xüsusən mənim həmkarım Əli Kərimliyə qarşı deyildiyi kimi avtobusda göstərilən tərbiyəsizlik, kobudluq yol verilməzdir. Mən Daxili İşlər Nazirliyinin rəhbərliyini çağırıram ki, o adamlar, o insanın ləyaqətinə və şəxsiyyətinə yönəlik hərəkətləri etmiş insanlar tapılsınlar, üzə çıxarılsınlar, publik şəkildə cəzalandırılsınlar. Çünki bugün Əli Kərimliyə qarşı tətbiq olunan o hörmətsizliyi, o şiddət sabah istənilən bir Azərbaycan vətəndaşına qarşı xüsusən ictimai əhəmiyyətli insanlara qarşı həyata keçirilə bilər. Bu, qətiyyən yol verilməzdir. Bu ənənəni, bu vərdişi aradan qaldırmaq lazımdır. İkincisi, həmin tədbirdə şiddətə məruz qalmış sıravi vətəndaşlarımızı da müdafiəyə çağırıram. Onların da o şəkildə sanki bir quldur tutublarmış kimi, sanki bir qatı cinayətkarlar aparırlarmış kimi haça-paça şəkildə 4 nəfərin, 5 nəfərin iştirakı ilə bəzi hallarda müşahidə zamanı boyun nahiyəsinə, baş nahiyəsinə ağır zərbələr endirməklə, qadınları küçələrdə sürməklə, əxlaqımıza zidd olan şəkildə maşına əyləşdirməklə
Mənə elə gəlir ki, polis nəfərləri çox ciddi şəkildə yanlışa yol veriblər. Bu yol verilməzdir. Orada yol keçən vətəndaşlar da. Orada yol keçən vətəndaşlar da, istirahətdə olan vətəndaşlar da, hətta görüntülərdən aydın görsənir ki, polis polkovnik leytenantını həbs edib maşına salırdılar. Orada jurnalistin qolu burulub maşına salındığı hallarının şahid olmuşuq. Orada yaşlı insanların başayaq edilərək aparılmasının şahid olmuşuq. İnsanlara nə yaş fərqi, nə səhət fərqi, nə cins fərqi qoymadan bu hərəkətlərin edilməsi mənə elə gəlir ki, Azərbaycan polisinə baş ucalığı gətirmir. Düzdür, polis əmrə müntəzir, əmrə tabi olan qurumdur. Bu qurum Azərbaycan dövlətinə lazımlı qurumdur. Bu qurumun hörmətdən salınması, necə ki, son günlər onun haqqında ictimai şəkildə çox mənfi fikirlər ifadə olunur, yol verilməzdir. Mən hesab edirəm ki, Azərbaycan dövlət orqanlarının bu cür simasızlaşdırılması ayrı-ayrı adamların siyasi məqsədlərinə xidmət edir. Mən hesab edirəm ki, üçüncü məsələ, həmin məsələdə xüsusi qəddarlıq siyasi istiqamətdən gələn qərardır. Mən deyə bilmərəm bu hakimiyyətin hansı qolundan, hansı qrupundan, hansı səviyyədə qəbul edilmiş qərardır. Onu deyə bilmərəm. Ancaq mənim üçün aydın olan odur ki, bu xüsusən bir cəmiyyətdə narazılığı qabartmaq üçün, o dalğanın səviyyəsini yüksəltmək üçün xüsusi nümayişkarcasına etirazçılara şiddət nümayiş etdirilib, təpki göstərilib, fiziki zor tətbiq edilib. Və bu, kiməsə göstərilmiş. Mən öz versiyamı deyəcəm bu ilə bağlı. Bütün hallarda bu yanlışdır. Bütün hallarda bu, Azərbaycan millətinin, Azərbaycan xalqının, dövlətçiliyinin marallarına ziddir. Və bu fürsətdən yararlanaraq, Azərbaycanda anons edilən dəyişikliklərin qarşısının alınması kimi cəhdlərin də təşəbbüslərin olmasını mən istisna eləmirəm. Mən elə gəlir ki, bu cür aşırı gücün tətbiq olunmasında, təbii ki, burada hakimiyyətin bütövlüyü də marağı ondan ibarət idi ki, Azərbaycan xalqının etirazı meydanlarda olmasın. Mən bu oyunları etirazçılarımızdan, haqlı olan tərəfdən ayırıram. Bu hakimiyyət daxili, saray daxilində baş verən hadisələrin təzahürü kimi qiymətləndirilməlidir. Mən istisna eləmirəm ki, kimlərinsə burada marağı olub, bu cür kobud davranışın ictimai qaydada dünyaya yansıdılmasında, mən buna əminəm və hesab edirəm ki, bu 15 oktyabr müşavirəsinə cavab idi. O cavab idi ki, mənim fikrim budur, eksklüzüm də budur. 15 oktyabrda Prezident Əliyevin mənim qərarlarım sabotaj edilir, mənim qərarlarım şantaj edilir gənc nazirlər qarşısında. Buna yol verilmək olmaz kimi bəyanatı və maraqlısı odur ki, 15 oktyabr müşavirəsi tamamilə başqa məkanda keçirilib. Prezident aparatında deyil. Bu detallara diqqət yetirmək lazımdır. Mən əslində həmin müşavirəni pozitiv müşavirə kimi qiymətləndirən adamlardanam. Və hesab edirəm ki, o yeni vizyon, bəlkə də yeni baş nazirin iştirakı ilə yeni mərhələnin başlanacı ola bilərdi. Amma bu aşırı güc cəmiyyətdə təpki yaradır. Cəmiyyətdə heç kəsə hakimiyyətdən etimadın olmamasını bildirir. Onu da deyim ki, Azərbaycanda bugün nə baş verirsə, bütövlükdə hakimiyyət şaqulunun məsuliyyəti var. Mən burada kimisə məsuliyyət altından çıxartmaq niyyətində deyiləm. Bugünlərə hakimiyyət tam olaraq birincisindən sonuncusuna qədər meydanda döyülən insanlarımızın, haqqı tapdalanan insanlarımızın, hüquqları məhdudlaşdırılan siyasi qüvvələrimizin məsuliyyət payı iqtidarın üzərindədir. Bunu heç kəs mübahisələndirməsin. Amma onu da etiraf eləyək ki, Azərbaycanda bu dəngənin dəyişməsini istəməyən mafiyoz qruplar var hakimiyyətin daxilində, beynəlxalq güclər var Azərbaycandan kənarda. Bu qüvvələr Azərbaycanı başqa-başqa dövlətlərə bağlamaq təşəbbüsündədirlər, inkişafdan saxlamaq təşəbbüsündədirlər, Azərbaycanı sabotaj eləmək təşəbbüsündədirlər, Azərbaycanda normal münasibətlərin bərpa olunmasını istəmirlər, Azərbaycanda normal iqtisadiyyatın qurulmasını istəmirlər və mən hesab edirəm ki, bu şiddətin, aşırı təzyiqin arxasında, bax, bu həm beynəlxalq qüvvələr, həm hakimiyyətin daxilinə uzun müddət özünə kök salmış və artıq Azərbaycan hakimiyyətin özünə çevrilmiş həmin qüvvələr bu şiddətin təşkilatçılarıdır. Mən hesab edirəm ki, bu çox təhlükəli tendensiyadır. Uzun illər mən bunu xüsusən 5-ci il partiya sədri olduqdan sonra hiss etmişəm.
müxtəlif vasitələrlə Azərbaycanda hər hansı bir pozitiv dəyişikliklə qarşısını alırlar. 13-cü il Milli Şura layihəsi də o layihə idi. Mən bunu tam məsuliyyəti ilə deyirəm. 13-cü ildə Milli Şura layihəsi Azərbaycandakı dəyişikliyin qarşısını alması üçün idi. O vaxt da demişəm, bu gün də fikrimdə qalıram. Mən deyənləri bir neçə il keçəndən sonra digər siyasətçilər də təsdiq eləməyə başladılar. Hətta o təşkilatı yaradanlar deməyə başladı. Mən bu günləri də həmin əlamətləri görürəm. Bu gün Azərbaycanda başqa-başqa dövlətlərə bağlı siyasi çevrələr öz mövqelərini itirməmək üçün Azərbaycanda istənilən məsələyə getməyə hazırdırlar. Əli bəy, bu məqamda bir sual verəcəm sizə. Beynəlxalq aləmə toxundunuz. Real TV Gültəkin Hacıbəylinin Amerika səfirliyinin əməkdaşı və Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin əməkdaşı Denis Daniyildis ilə telefon danışığını yayımladı dünənləri. Ümumiyyətlə, bu telefon danışığına və bunun nəyə görə Real TV-də məhz işıqlandırılmasına sizin münasibətiniz? Həmin televiziya hakimiyyətin yeni versiyada AzTV-si ictimai televiziyasıdır. Daha presentabilini, daha inandırıcı, daha cəlb edici olmaq üçün həmin cəmiyyətin beynini yumaq missiyasını həmin televiziya icra eləyir. Yəni, bu tək deyil ki, ümumiyyətcə, siz diqqət yetirsəniz, hakimiyyətin əsas tezisləri əgər Azərbaycanda ictimai televiziyadan və AzTV-dən yayılırdısa, bu günləri hakimiyyətin müxalifətə qarşı, oponentlərə qarşı, dünya ictimaiyyətinə qarşı, vətəndaşlara qarşı nəhayət əsas tezisləri həmin televiziyadan yayılır. Və bu, heç kəsdə şübhə yaratmamalıdır. Bu televiziya hakimiyyətin bu dəqiqə əsas təbliğat ruporudur. Və bu məsələnin içərisində bir neçə maraqlı məqam var. Bunlardan birincisi, Real TV-də hardan ola bilər ki, Azərbaycan siyasətçisi ilə böyük nəhəng bir dövlətin, diplomatın danışıq səssiyası ələ keçirsin. Özü restoranda danışığı, yəni xüsusi bir qurğularla almaq lazımdır. Təbii. Deməli, bunu ancaq Azərbaycanda mən bildiyim qədər xüsusi xidmət orqanları eləyə bilər. Xüsusi xidmət orqanlarının, Azərbaycan siyasətçilərini, Azərbaycanda fəaliyyət göstərən diplomatik korpusu bu cür izləməsi, bu beynəlxalq skandaldır. Mən əminəm ki, bunun səsi çıxacaq. Mən əminəm ki, bu Azərbaycan dövlət imicinə çox mənfi ziyan vuracaq. Mən o tərəfini bölüşürəm ki, Azərbaycan xüsusi xidmət orqanları nəzarət funksiyasını həyata keçirməlidirlər. Bölüşmürəm o şeyi ki, onlar dinləməlidirlər amma. Amma Azərbaycan avtoritar cəmiyyətdir. Onlar hesab edirlər ki, bu cür dövlətin maraqlarını qoruyurlar. Qorusunlar. Amma bunları ictimailəşdirmək, bu vasitələrlə əldə edilən daxili istifadə üçün, xidməti istifadə üçün nəzərdə tutulan dinləmələrin ictimailəşdirilməsi, siyasi alətə çevrilməsi, beynəlxalq təzyiq vasitəsinə çevrilməsi bu yol verilməzdir. Vaçıq görsənir ki, Azərbaycanda müvafiq orqanlar Azərbaycanda siyasətlə məşğuldurlar, Azərbaycanda siyasi prosesləri yönləndirməyə təşəbbüs göstərirlər, Azərbaycandakı siyasi prosesləri təsir göstərməyə çalışırlar. Əslində, həm Daxili İşlər Naziri, həm Azərbaycanda DTX, həm Əks Kəşfiyyat İdarəsi, bu orqanlar, prokurorluq orqanları, bu orqanlar Azərbaycanda dövlətçiliyi və dövləti qorumalı olan orqanlardır. Bunlar apolitik orqanlar olmalıdır, bunlar siyasətdən uzaq orqanlar olmalıdır. Amma qollarını çırmalayıblar, Azərbaycanda siyasi prosesləri bilavasitə bu orqanlar yönləndirirlər. Azərbaycanda siyasət üst qurumdur, bazis siyasi nöqtəyi nəzərdən bu güc qurumlardır. Axı, belə ola bilməz. Bu dövlətin özünün nə dərəcədə öz dövlət anlayışından çıxdığının göstəricisidir. Bu məsələlərə son vermək lazımdır. Utanmadan bunu televiziyada yaymaq, biz nəyinsə üstünü açmışıq kimi nümayiş elətdirmək, biabırçılıqdan başqa bir şeydir. Bu Azərbaycan iqtidarının bu qərar vermiş adamlarına, tərəfinə heç bir halda başucalığı gətirmir. Ən pisisi odur ki, Azərbaycan dövlətçiliyinə böyük zərbədir bu. Bu nə olan şeydir? Bu harda yazılan məsələdir ki, Azərbaycanda xüsusi yollarla əldə edilmiş səs yazıları bu vasitələrlə siyasi təbliğat vasitəsinə çevrilir. Zəhmət olmasa, həmin televiziyanın rəhbəri çıxsın cəmiyyətə şəffaf şəkildə məlumat versin ki, o məlumatlar hardan əldə edilib, hansı qurğular vasitəsilə dinləli bu adamlar və o məlumatları Azərbaycanda həmin şəxslər nəyə əsasən yayılır. Yəni, bu cür olmaz konfidensiallıq mahiyyəti kəsb ilə məlumatların ictimailəşdirilməsi yol verilməzdir. Əlbəttə, yenidən qayıdaq miting məsələsinə və son sualım belədir. Tamaşaçıları narahat edən bir məsələ var ki, polisin orada, hətta öz polisin polisə şiddət göstərməsi faktı var idi orada. Ümumiyyətlə, orada olan polislərin o güc nümayiş
etdirən polislərin qeyri-azərbaycanlılar olması haqqında sosial şəbəkələrdə kifayət qədər çox söz-söhbətlər var. Buna toxunardıq, bunun sizin münasibətiniz. Deməli, bu fikir həqiqətən də uzun müddətdir. Azərbaycan ictimai fikrində dolaşır. Azərbaycan mətbuat segmentində bu haqda ara-sıra məlumatlar yayılır. Mən şəxsən özüm sosial şəbəkələrdə mənşəyini müəyyən edə bilmədiyim dildə danışan, komanda verən zabitin video görüntüsünü görmüşəm. Bu sosial şəbəkələrdə fırlanır. Təbii ki, yaxşı olar ki, həmin orqanın, bu halda Daxili İşlər Nazirinin rəsmi orqanı, rəsmi adamları bunu açıqlama versinlər. Azərbaycanda etnomafiyanın mövcudluğu haqqında uzun müddətdir mətbuatda yazılar yazılır. Azərbaycanda etnik ayrım seçkiliyi edilən və bu prinsiplə hakimiyyətin müxtəlif seqmentlərinə yerləşdirilmiş adamların olması barədə məlumatlar var. Bu məlumatlarla biz tanışıq. Mən öz məsələyə münasibətimi ifadə edeyim, sonra bu məsələyə bir də qayıdaraq. Mənim üçün Azərbaycanın məfhumu var. Azərbaycanda yaşayan bütün etnik qrupların nümayəndələri mənim üçün hamısı azərbaycanlıdırlar. Mən türkəmsə, kimsə talış ola bilər, kimsə ləzgi ola bilər, kimsə kürd ola bilər, avar ola bilər, druz ola bilər, tatar ola bilər, ukraynalı ola bilər, yahud ola bilər, hətta rus ola bilər. Bunlar hamısı azərbaycanlıdırlar. Azərbaycan vətəndaşlarının hamısı azərbaycanlıdır. Bizim dövlət dilimiz Azərbaycan dili dediyimiz dövlət dilidir. Və dövlət qiymində, rəsmi qiymində, dövlət mundirində olan şəxslərin dövlət dilindən savayı heç bir dildə komanda vermək hüquqları yoxdur. Əgər bu üsul tətbiq edilirsə və ara sıra danışıq formasında, şayə formasında gəzdirilən bu söhbətlər artıq əyani şəkildə təsdiqini tapırsa və xüsusən son mitingdə də nümayişçilərlə mənim söhbətim olub, onların bəzilərinin, polis nəfərlərinin bəzilərinin cəmiyyətlə çox amansız davranmasının, bəzilərinin isə bu Azərbaycan xalqına xas olan etik normaları gözlədiklərini deyirlər və bu polis nəfərlərinin arasında açıq ayrı seçkili hiss olunub həmin meydanlarda. Bu artıq insanlarda bir sıra suallar yaradır. Misal üçün, Abdulbari Gözələ Azərbaycan yeyinti sənayesinin böyük əksər hissəsi tabi etdirilib. Abdulbari Gözəl haqqında müxtəlif məlumatlar yayılır. Onun hətta PKK ilə əlaqələri də deyilir. Mən bilmirəm, o nə dərəcədə düzdür, nə dərəcədə düz deyil. Amma bu məlumatlar başqa Azərbaycanda yüksək vəzifə tutan adamlar haqqında da deyilir. Bilirsiniz ki, Azərbaycandan Türkiyə aparılan bir neçə il bundan qabaq küllü miqdarda nəqd vəsait həbs edilmişdi gömrükdə. Onun da haqqında oxuduğum mətbuat məlumatlarında yazılırdı ki, PKK-yı daşınır o pullar. Bilirsiniz ki, Naxçıvan ərazisində uçar adlı bir iş adamı vardı. Onun da haqqında bu şayələr yayılır. Bilmirəm, indi bu şayədir, dəqiqdir, həqiqətdir deyə bilmərəm. Mən indi bu məsələni öz nəzarətimdə saxlamağa çalışıram. Misal üçün, Türkiyədə PKK-yə qarşı aparılan mübarizədə, Suriya ərazisində tapılan mağaralarda Azərbaycan istehsalı olan qida məhsullarının ortaya çıxması müəyyən mətləblərdən xəbər verir. Azərbaycanda xüsusi xidmət orqanları buna diqqət yetirməlidirlər. Bu məsələ haqqında danışılırsa, bu məsələ haqqında məlumatlar varsa, bunlar izahata alınmalıdır. Cəmiyyətə bunlar haqqında məlumat verilməlidir. Tək bu məsələ deyil ki, erməni əsillər qohumları olan adamların yüksək vəzifələrdə yer alması, onlar haqqında mütəmadi məlumatların işıq üzü görməsi, ermənilərlə bizim müharibə şəraitində yaşadığımız vaxtda bunların məxfi məlumatlara girişinin olması, o məlumatlara çıxışının olması, Azərbaycan dövlət büdcəsinin əsas hissəsinə bu adamların sərəncam verməsi faktorunun haqqında məlumatı dolaşması Azərbaycan dövlətinin təhlükəsizliyinə sirayət edən məsələdir. İkinci Dünya Müharibəsində qələbənin bir çox səbəbləri var idi. O cümlədən Stalin apardığı etnik siyasətidir. Bilirsiniz də, Asetiyalılar, Asetinlər, Çeçenlər nəyə görə köçürülüblər? Mən buna bəraət qazandırmıram, bu köçürülmə əməliyyatına, Qazaxıstana. Ona görə köçürülüblər ki, onların axsaqqalları deyilmiş ki, biz Hitleri ağatın üstündə qarşılayacaq, onların milli təfəkkürü dözdə bilərlər. Amma müharibə aparan tərəf separatçılıq etmək niyyəti daşıdığı zaman bu hərəkətləri edə bilər. Və yaxud da ki, mən ordu xidmətində bir Qazaxıstanda bir almanla hərbi xidmət çəkmişəm. O deyirdi ki, bizi 2-ci Dünya Müharibəsi ərəfəsində Leningraddan sürgün eləyiblər.
Qazaxıstana. Yəni dövlət müharibə aparan dövlətin sərhəd siyasəti, etnik siyasəti aydın olmalıdır. Mən Azərbaycanda qarışıq ailələrə Azərbaycan xalqının bir hissəsi kimi baxıram. Onlara hörmətlə yanaşıram, hətta Dağlıq Qarabağda yaşayan ermənilərə də bizim vətəndaş kimi baxıram. Separatçı olmayan hissəsinə təbii ki. Onlar qanunlarımıza hörmət edəcəklərsə, onlar da bizim vətəndaşımızdır. Amma müharibə apardığımız şəraitdə bu qəbildən olan insanların Azərbaycan hakimiyyətində sıxlığı Azərbaycan dövlətçiliyini təhdid edir. Bu cür məsələlər aradan qaldırılmalıdır. Azərbaycan hakimiyyəti bu məsələlərə diqqət yetirməlidir gələcəkdə. Təşəkkür edirəm, bəy. Çox sağ olun, Maxtarəz. Buyurun. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev idi. Sağ olun, salamat qalın.